Şəhər 4 nömrəli tam orta məktəbin təşkilatçı mavini və indi hal-hazırda direktor vəzifəsinin səlahiyyətlərini yerinə yetirən Quliyeva Sənubər Rıza qızı. Sentyabrın 27-sində 2020-ci ildə Şanlı ordumuz Ali Baş Komandanımız İlham Əliyevin əmri ilə dəmir yumruq əməliyyatına başladı. 44 gün ərzində, mən bu 44 günə möcüzəli bir günlər deyə bilərəm. Hər zaman mən öz iclaslarımda, müəllimlərə müraciətimdə qalib xalqın müəllimləri deyə müraciət edirəm. Bu günlər ərzində biz çox müəllim ordusu olaraq çox həyəcan keçirdik. Həmin günü ki, Ali Baş Komandanımız televiziya vasitəsilə bizə elan edirdi ki, bizim dövlətlərimiz, bizim rayonlarımız alınır. Həmin günü elə bir müəllim yox idi ki, mənə zəng eləməsin. Biz bir-birimiz artıq milli birliyimiz yaranmışdı. Hər gün müəllimlər gəlirdilər ki, Ali Baş Komandanımıza biz dua edirik ki, bizim torpaqlarımızın alınmasında onun demək olar ki, cavan yaşına baxmayaraq böyük bir addım attı. Biz hər zaman ona minnətdarıq. Biz artıq şagirdlərimizlə təmas yaradarkən mütləq bunu qeyd edirik ki, biz mübariz xalqıq. Və bunu bizim nazirimiz də qeyd edib. Biz artıq şagirdlərimizin qarşısına üzü açıq, alnı açıq çıxırıq ki, biz mübariz xalqıq. Möhtəşəm qələbədən sonra cənab prezidentimiz İlham Əliyev azad edilmiş torpaqlarımızda böyük quruculuq işlərinə başlandı. Bu quruculuq işlərindən hal-hazırda ərazilərimizin minalardan təmizlənməsi, yollarımızın çəkilməsi, Füzuli Beynəlxalq Hava Limanının tikilməsi 30 ilin işğalını biz 44 günə bərpa eləyək. Bizim prezidentimizə can sağlığı arzulayıram. Bütün şagirdlərimizlə hər gün 5 dəqiqəlik də olsa biz uşaqları qəbul edən zaman bu barədə söhbət aparırıq. Şagirdlərimiz qürur hissi ilə elə bir şagirdlərimiz yoxdur ki, bizə minnətdarlıq eləməsinlər ki, xalqımız artıq mübariz xalqdır.